Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalındasınız və Ghostwire Tokyo oyununa baxırıq. Mən bildizə kiməm. Təqdim eləməyə ehtiyac yoxdur. Ya öcə elədim, bilmirəm. Bu oyun haqqında heç nə eşitməmişəm, bu oyun haqqında heç nə görməmişəm. Prosto biləm ki, bugün çıxıb. Bugün nə vaxtdır? 25-i. Bəli. Az öncə gördük ki, nəsə ruh fason bir şey yaşayan adama girdi. Sonra dedi, yox, bizə uyğun deyil bu. Ona görə də ölü bədənə girdi. İndi ölü bədəndəyik. Və bu nədir belə? Hoppa. Şeytandır, nədir o? Qışqırmağı tərcümə eləməməliyəm. Yəqin ki, bir qısa yarım saatlik bölüm olacaq. Brat, yaxşısan? Ehtiyatlı ol, tərpənmə. Bir dəqiqə ambulans çağıracaq. Təcili yardım. Ona nə olub? Biz belə nito görünür. Məndə heç set tutmur, deyir. Oyda! Nə olub ona? Oyda, nə zor şeydir. Cyberpunk temasına oxşayır. Bu nə? Sürə pox. Deməli, sən ölməmsən demə. Kimdir bu? Kim var burada? Oyan, uşaq. Mənə bu bədən lazımdır. İndi. Kim dedi onu? Sürə pox. Kömək eləmək istəmirsən də belə başa düşürəm mənə. Uyda, bu nədir? Ağ tüstü gəlir hər yerdən. Bu nədir belə? Uyda. Yox hələ də adamı. Yenə tərcümə eləyir. Avtomatik alınır. Oğraş da avtomatik alınır. Ya heç fikir vermirəm. Prosto yazını oxuyuram tərcümə eləyim. Nə? Təxmin eləyə bilərdim də özümdə. Mən buradaykən sənə qorxusu yoxdur ondan. Qorxmaya bilərsən ondan. O nə? Haqqı nədir o? Ruhlardır nədir? Nəsə? Gəlir. Sağ çıvəl uşaq. Gizlən, gizlən, nə durmusan? Davay, tərpən. Nəsə maraqlı oyun oxşayır, öz aramızdır. Bu oyun haqqında heç nə eşitməmişəm, heç nə görməmişəm daha öncə dediyim kimi. Trailerini belə görməmişəm. Sadəcə gördüm təzə oyun var. Mag dedi ki, uydu, bilirsən. Septem filan oyun çıxıb. Dedim, o nə oyundur? Dedi, bu. Dedim, mən deməli, axşam yükləyib kanala paylaşmaq lazımdır. Orada talpa var. Hoppa. Onlar Targovaya gedir. O. Azmışlar, azmış ruhlar. Mənim səsimə eşidin. Qulaq asın səsimi. Səsimə... Qulaq asın. Mən sizin xilaskarınızam. Ruhlarınızı yuva bilərsiniz. Necə bu tipli. Sizin ruhlar təmizlənəcək və dünyanın fundamenti olacaq. Yeni dünyanın yoxsa prosta dünyanın? Üzə yeni qab tapmışam sizin gəlməyiniz üçün. Qab, məkan. Və oyanın. Ay, ölü adam. Adıya nə? Bunlar ərit deyə bu. Düşdü. Sizi Dostoyni final gözləyir.
Bu ne de? Bu pakafkaladı ruhlar hamısını. Ha, belirleyen de ne olur? Bunlar da niye dust oynadı da indi? Ha? Başı zadı yoktu, o ne de ona bak. Uşaqların. Məktəbə gedirlər yəqin onlar ki, sonra müəllim zarafat eləsin ki, bəs başını unutmamsan evdə. O da deyəcək, hə müəllim, unutmuşam. İyi, müəllimin peçini odun qoyacaq ona da. O nə idi? Bizim düşmən. Getdik. Nəsə bunun beynində danışır. Hə? Nə danışırsan vəbşə? Və nəsən sən? Ay, dalaşma məndən. Bu bədən indi mənimdir. Və sən üçün ölmüsən. Bədənini tərk eləsəm öləsin. Ola bilməz. Mən nə eləyim bəs? Başqa çıxış yolun yoxdur. Yox. Nə sözümü qulaq as. Yox. Bacarmaram. Mən burada işlərim var hələ də. Uy da üzü nə də? Yarısı yoxdur üzünün. Yəqin əzilib də. Mən fərqi yox səninlə problemim. Elə bilsən sənin problemini düşünürəm. Beynimlə çox oynasam başqa bədən tapacağım. Az danışan. Amma hələ ki gedək. Hə? Haradan tapasın? Burada başqa bədən yoxdur. Haa, ağıllı yekəbaş. Bilmirəm nə istəyirsən, amma mənim bədənimdəsən. Və mən sən mənə əmr eləyə bilməzsən. Yaxşı. Belə bomba oğlansansa, onda bir başqa cür eləyərik. Və? Deməli, türk dili yox idi. Əlbəttə ki, oyunu yükləmişəm. Çünki oyuna boyda pul 550 TL vermək fikrim yoxdur. Çünki tanımadığım oyuna. Yaxşı olsa axırda alarıq indirmə düşəndə. Çünki həmişə elə eləyirəm. Ala bilmədiyim oyunları sonda alıram. İndirmə düşəndə. Torrentdən yükləsəm belə. Türk dili yox idi. Türk dili alt yazı yox idi. Türk dili səsləndirmə yox idi. Ona görə də rus səsləndirməsi və ingilis alt yazı ilə baxırıq. Nəysə, uşaq dedi ki, yaxşı əmir, yaxşı eləyərəm dediyini. O da deyir ki, o iz bu iz eləsən, beynimiz, içimizdəki ruh deyəcəm, pis səslənəcək. Şeytan deyir ki, o iz bu iz eləsən, vay da, ağladacam səni. Bölüm 1, fəsil 1, başlanğıclar və vasıdı movement, yəni hərəkət, WSD. Deyəsə, mənə narahat olacaq. Nə narahat olacaq sənə? Bu nədə la? Slenderman. Slendermanlər. Bu nədə? Bu nədə? Qaçamayacaq. Mənə qulaq as yaşamaq istəyirsənsə. Yaxşı qulaq asım sənə. Sən kimsən? Bütün enerjini barmağın ucunda fokusda və onu burax. O! Belə də davam elə. Qəşək. As. Orta düyməni blokla. Mouse-un təkərəyindən blok. Ha, hamısını vəbşim deyir. Güllələ qutar. Şo, elə bu. Nəsə zəifçil yoldu, elə bil. Bu nədir? Bu nə gücdür? Mən kömək elədim, yoxsa bu ölü bilərsə məhv eləyərdi. Mən elə gəldi, yoxsa nəsə işlərim var idi. Hə, mən bacıma söz vermişdim ki, gələcəm. Deyəm, buna bax, nə zordur, ola qalxan. Uy da, nə zordur, hə? Hə, belə çıxır ki, sən bacının yanına gedirdin avariyaya düşəndə. Ah, M-lə xəritəyə baxırıq. Yol var və bir dənədir, başqa yolumuz yoxdur. İşarə qoya bilirəmi bura? Ehtiyac yoxdur, onsuz da qabaqdadır. Sən nə sənə vəbşə uşaq soruşur? Sən birinci də görüm, mən də sağ deyəcəm sonra kiməm. Uy da, sən bir bax şəhərə nə olub? Heç düşünməzdim ki, buraya qədər gəlib çıxacaq. Bu qədər bərbad olacaq. Sibuya necə tanımaq olmur. Video kartımız zəif olmağına baxmayaraq, məncə yaxşı görüntü alırıq. FPS baxımından da yaxşı FPS alırıq. Normaldır yəni. Normal. Bir az bulanıqlıq var. O da motion blur-dur. Yəni getdiyim üçün bulanır. Bunu söndürə bilərəm əslində. Xoşunuza gəlməsə söndürərəm. Oh, bu nədir? Message to friends. Dostlara mesaj.
Nəsa bugün yaman duman var. Belə bir şey görməmişdim. Qabağımı görə bilmirəm. Yolda gedənlər. Nəysə, yəni oyun onsuz da test bölümü olacaq. Bəyənsəz təbii ki davamını çəkəcəm. Bir 3-4 bölüm çəkərəm, ondan sonra da baxaram, görüm ki, maraqlıdır mı sizə bu oyun. Shift-lə qaça bilirəm, sprint. Təbii ki, hər bir oyunda olduğu kimi. Aha, arada frizlər ola bilər, yəni donmalar. Ümid edirəm ki, buna dözəcəksiniz. Çünki başqa çıxış yolumuz yoxdur. Bu nədir? Bu o bir dünyanın materiyasıdır. Arada bu dünyaya gəlir. Bax, indi özün biləsən. Onu vurmağa çalış. 100% avariyada dağılıb üzünün yarısı, ona görə içi belə qara tökülür. Mənə maraqlı dünyada ki, bu içimizdəki şeytandır, ruhdur, nədir vəbşə? Yaxşı şeydir, pis şeydir. Çünki şeydən başqa buna heç nə deyəmirəm. Ay, Q yumruq. Bax, sən də enerjini əmə bilirsən. Ether and crystallized ether. Nə, ether və kristallaşmış ether. Sən kristallaşmış ether tapasın. Ethereum oxşuyur, bu arada kriptoya, kriptovalutaya. Sol düymə və ya Q ilə vura biləcəyin, dağıda biləcəyin belə şeylər tapacaqsan, qırsan bax belə mavi, yaşıl... Yaşıla baxa-baxa mavi deyə biləcək yeganə insanım. Elələri varsa rəydə yazın bir də. Ürək atım sizə. Məni kimi başı kaşa olmuş. Yaşıl kristallar tökülür bunun içindən. Onları yıxsan canlı da olur və zor şeylər elə bilirsən. O, güllə ata bilirsən. Aa, güllə atmaq deməli enerji sərf eləyir. Hə, gördüm. 29, 28. Qəşəng. Qəşəng, gir görüm. Arada donmalar var. Çarəmiz yoxdur, məcburuq. Keyfiyyət parametrlərlə oynamaq istəmirəm. Biraz bazın deyir burdadır, yatır. Yəni deyir nəsə uyğun vaxtı xəstələnmədi deyir. Ayda vərdiş olaraq Q düyməsini sıxmaq istəyirəm ki, Dying Light-dakı kimi ətraf mühiti skan edeyim. Fikir ver, insanların bədənləri yox olub, prosto paltar falan elə bil teleport olublar. Takun, indi geri qayıt. Burada nəsə ağ tüstü var. Ola bilər ki, zəhəridir. Kimin mesajıdır? Əsəbi mesaj. Belə bir şeyi mən bizsiz harada görmüşdüm. Bir hansısa filmdə görmüşdüm. Dünyanın sonudur. Yaxşı insanları teleport edirlər riski göyə. Bir də ki, bu yaxınlarda əgər baxanınız varsa, Death Note-a baxanınız varsa animaya, bu arada belə Tokyo tematikası üstə düşdü. Tokyo dayıq bu dəqiqə. Death Note-a baxanlar varsa, Death Note-un yaradıcılarından başqa bir anime var. Bunu mənə kim tövsiyə eləmişdi bilmirəm. Deyəsən, babaş tövsiyə eləmişdi, yoxsa kimsə tövsiyə eləmişdi bu animeni. Platinum End səhv eləmirəmsə animenin adı. Orada da yeni tanrı seçkiləri, bəli, seçkiləri haqqında bir animedir. Məsləhət görürəm baxmağa. 24 bölümlükdür, sonu çox qəribədir. Bir də belə bir şey orada görüləcəksiniz, bu da görəcəksiniz, bu da sizə kiçik bir spoiler. Tomoy, nə baş verdi? Burada nothing going on here, burada heç nə yoxdur. Nətər yəni, burada heç nə yoxdur. Hədə adam yoxdur onsudur. Hoppa, kimsə pakov qalirlər. Onlar nə qarır orada? Başsız balaca qız. Bir də Slenderman. Və bunlar kimdir? Nə qarırlar onlar? Bədəndən ayrılmış ruhları axtarıb tapılır, upakovka alırlar. Nə üçün? O birisi dünyaya aparmaq üçün və orada yemək üçün ruhları. Hər halda həmən ruhları da xilas edə bilməyəcək. Mən çalışaram. Deməli, rus səsləndirməsindən alt yazı fərqlənir, amma mən çalışacam rus səsləndirməsindən şey eləyim. Aha, deyir ki, onlar hələ görünür ki, bizi görmüyüblər. Çöməl və çalış onlara görünmədən get yanlarından. Olmur axı. Uğraşlar gedir. Aa, sağ düyməni öldürə bilirəm. Hoppa! Stealth, qəşək.
Zor. Heç nədən qorxma və bacaracaqsan. Yaxşı. Nəsə bu içimizdəki şeytan xoşuma gəlməyə başladı. Yaman motivasiya verir. Sinergiya səviyyəsi. HP nəsə təcrübə xalı. HP dediyimiz şey hələ H yo, H deyil. XP. XP düz deyirdim də. Mən HP HP idi. XP xalı təcrübə xalıdır. Səviyyəmizi atlatmaq üçün lazım olur. Akitonun sinergiya səviyyəsini artırır və yeni güclər verir. Nəysə, bildiyimiz level up məntiqidir. Bu da HP-dir. Yeni səviyyə atlatdıqca sənin canın da artır deyir. Nəysə, bilsiz xoşuma gəlməyə başlayır bu oyun. Aha. Dayan. Hə, bu işıq gücünü artırır. Charge eləmək gücü verir bizə. Gəl. Qəşəy, zor. Deməli, sıxılı saxlayanda indi zərbə ata bilirəm. Charge eləyə bilirəm də. Charge atak deyirlər buna. Deyəm, shift equipment də əşyalar, bacarıqlar. Sən buna hazır deyilsən. Nə babat deyir? Hehe. Nəysə, oyun xoşuma gəlməyə başlayır və artıq narahatam ki, Dying Light ilə bu oyun arasında seçim eləməli olacam. Kimdir bunlar? Biz onları yad edirlər çağırırıq. Nəysə, səni o bir dünya aparmaq üçün hər şey eləyəcəklər. Burada nə var? Ailəyə mesaj. Narahat olma ana, mən xəstəxanadayım. Düşünürəm ki, yaxşı olacam. Nah sənə baxlava bax, yaxşı oldun, yoxsan. Və ruhunu da artıq upakovqalayıb göndəriblər o bir dünyaya. Nəysə, çömələ-çömələ gedirik, amma bilmirəm niyə. Hə, oradakı başsız qıza dəymək istəmirəm vaxtından əvvəl, bəlkə güclü bir şeydir. Onsuz da belə görürəm ki, məcbur dalaşmalı olacaq ondan. Amma yenə də də. Nəsə maraqlı oyun oxşuyur. A, 26 metr o tərəfdə. Hə, okey. İkinci mərtəbə deyirdi, onsuz da başqa yol yoxdur. Belə qəşəngdir, tematikası xoşuma gəldi. Hələ ki, sadədir. Hələ ki, belə indiki müasir oyunlar kimi mürəkkəb heç bir şey yoxdur, belə dəyişət sənə. Hop. İndi çalış, biraz daha güclü vurasan. Vurum, ey vurmağına ver də. Hə. Qəşək. Nüvəsini çıxar. Zor. A, nüvəsi deyir, ürək kimi bir şeydir deyir. Çıxartsan, öləcəklər. Ayda, deyən, incəniz dedim ki, mürəkkəb heç nə yoxdur və artıq yavaş-yavaş mürəkkəbləşməyə başlayır oyun. Qonşuluq haqqın, qonşuluq icmasının flyeri, nəysə, asosiasiyasının lazım deyil. Nəysə, sağ düymə ilə nüvəsini zadı çıxarda bilirik deməli rəqiblərin. Burada nə var? A, gözdə. Nə var burada? Nə var orada içində? Biraz yemək. Tapdığın hər şeyi götür, indi sənə hər şey lazımdır. Hə, düzdür. Canla, Z-ni basa saxla və istifadə əşyalarını istifadə elə, yəni istifadə elə biləcəyin şey əşyaları. Yaxşı, amma hələ ki lazım deyil. Canımız polnudur. Yaxşı. Ehtiyatda olanlar buradadır. Kristallik efirin energiyasını əm. Əmdim. O tərəfdə də əmməli var yenə. İçərdəkin əslində o öldürə biləri izləyək bir şeydir, güclü bir şey deyil. Suallarla... Nəysə, oxumuram. Kimsə mesajlar deyil, lazımdır sizə. Dördüncü mərtəbə falan söhbəti var idi. Gözlə, gözlə gedim. Marinin otağına getməliyəm, xatırladım ki. Burada da baxmalı. İtmiş adamın elanı. Xatırladım ki, biz gedirik bunun bacısına ziyarət eləməyə, bacısını. Aa, bu xiyar hələ ki məni görmür. İki dənə dözü bu xiyardan indi. Qəşək. Aa, nüvəsini götürürük də bu pişim. Gözü, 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 bunu da arxadan. Di get. Di get. Qəşək. Çərdə var yenə nəsə, çöllə də dursa. Hoppa, telefonla oynayır.
Bu indiki cavanlar öləndə belə telefonla oynayır. Başı yoxdur amma hələ də telefondadır. Ona görə bunu belə məhv eləyək. Öldü. Aa, wow! Götür görüm nüvəsini bunun. Qəşək. As, gəlmə üstümə. Həpsi öldü. Neyse, bunu hər cür öldürə bilərəm. Deməli, nüvəsini çıxarmaq deyilən bir tələbat yoxdur. Və mən stealth mənlik deyil. Mən prosto bunların üstünə gedəcəm. Hələ ki, doludur bu yaşıl Ethereum'dan. Nəsə özümdə deyiləm. Bu nədir? Bu nəsə qəribə hissim var. Bu nədir? İçindəki şeytan belə özünü narahat hiss eləyirsə, gör, yəni vəziyyət nə dərəcədir, yəni. Çox zibil vəziyyətdir. Aç görüm qapını. Orada nəsə şkaf var idi. Lootlamaq istəyirəm. Yemax! Yemax götürdüm. Bu nədir? Hospital direktoruna qeyd. Neyse, burada deyir şizofren bir adam haqqında göy yazı yazıbmış. Deyir kimsə görürəm zat falan adam. O haqqında yazıdır. Burada bufetdir. Aaa! Dəli oldum axı, olmaz axı gecə vaxtı oynayanda belə şeylər eləmək. Uğraşlar. Mən belə deyim də qorxu oyunlarının təcrübəm çox azdır deyə çox tez diksinirəm. Necə deyirlər. Ümid edirəm ki qorxu oyunlarının sayını artıraraq bunu aradan qaldıracam. Amma yavaş. Məsələn Resident Evil'dan başlayaq. Keçək yavaş nə bilim başqa oyunlara. Aha, çox sağ olun, çox sağ olun. Azından qapılar öz-özünə açılır qarşımda. Aha, o kimdir orada? Qəşək. Nə baş verir? Toparlan. Narahat olmağın vaxtı deyil. Panika eləməyin vaxtı deyil. Məncə də deyil. Başsız qızlar telefonda eşələnən. Oy. Nə bilim. Mari? Maridir, Mari deyil bilmirəm. Qapı açılmır. Maridir, uğraşdı Maridir. Ah, Mari deyil. Mari? Mari? Sakitləş. Bu dəqiqə gözünə güvənməməlisən. Rəyləri şeydə yazdı, alt yazıda yazdı. Səsdə eşitmədim nə dedi. Bas görüm qapını. Batısını görək tapa bilirik mi? 417. Gedirik ki batısı ölüb. Ya uğurlayıblar, pakov qalib aparıblar. Ya aparırlar. Hoppa, bunu təxmin eləməmişdim. Bunu təxmin eləməmişdim. Yox, ölməyib. Başım, ağrı səsləri. Hoppa, o kimdə la? Bizim düşmən. Möhtəşəm. Sən o bir dünyada olmasan, amma yenə də sağ qalmasan. Bununla mənim planım tamamlanır. Əlləmə, əlləmə bacımı. Bizim baş qəhrəman deyir. Sən kimsən? İnsan, ha? Və başqa biri. Aa, sənsən. O özünü göstərdi. Ba, axmağın biri. Mən sənin ruhunu azad elədim türmədən və sən hələ də gəldin bura, qayıtdın. Düzdür, sənin arxanca gəlmişəm. Maraqlıdır. Və belə iradə gözü. Təəssüf ki, indi biraz başım qarışıqdır. Mən elə bildim şeytan zatdı bizdə. Mən dedim dəymə ona. Mən elə bildim içində şeytan falandır. Hə, o sənin. Qorxma. Mən ona xilas olmağa kömək eləyəcəm. Aha. Qoymadı bizim adam. Ya yox.
Yox, bu elədi. O başqasıdır. Başqalarıdır. Nə zor maskaları var, hə? Nə qarır bu? Demək ki, mədəsinə soxacaq əlini. Ayda, elə də bilmişdim. Mədə də deyil, sinə də, ürək də, haradır? Hoppa. Hoppa. Apardılar bacısını. Saqqallı, keçi saqqallı biri apardı maskasını. Amma maskalar zordu, xoşuma gəldi. Mari, mən elə bilirdim ki, bizim bu, belə deyim, içimizdəki pis səslənir, amma olan odur da. Şeytan fason bir şeydir, sən demə adam imiş. Ya adam deyil, hansısa döyüşçüdür mü, nədir mi? Və bizim düşmən dedi ki, mən səni azad eləmişəm. Mən ardayam, ölmüşəm. Öləzsən. Heç nə eləməsən. Sən real dünyada 3 saniyə yaşadın. Bir nəfəs də alsan öləzsən. Yox, mən ölə bilmərəm, sağ qalmalıyam. Bir çıxış yolum var. Bədənini mənə ver. Və mən onu xilas eləyəcəm, yəni bacısını. Deyirsən, elə bilsən mən sənə güvənəcəm. İstəmirsən, inanma. Amma sən ölsən. Amma bacın çatacaq həmən o zibilə. Adamın nəzərdə tutur, düşməni. İfsə, bundan da qutarı. Və mən prosto yox olacam. Bilmirəm. Bəxtin gətirsə. Onun adı Maridir. Və mən Akito Izuki-yəm. Ha? İndi tanış oluruq. Yaxşı. Mən KK-yəm. Real adım yoxdur. KK. Xahiş edirəm. Maria kömək elə, xilas elə Marini, yəni. Qəlbimdəki boşluğu doldurdu deyəndə bunu nəzərdə tutmurdum da. Aha, alnımız, üzümüzdəki çapıq da düzəldi, öz aramızdır, buna bax. Burası elə qara fırtılıq basan bir şey uçur, çüstü. Xəstəxana? Elə bildim, şalvarı cırxdı, sən demə işıqlandırma eləymiş. Hoppa. Hə? Mari. Hələ ki, belə çox geniş oyuna oxşamır. Aha. Bu kimdir? Yuxudur. Və mənə həmişə deyir ki, qapları ört. Başqara nə dedi? Qapların, batısınla deyəsən, yuxusudur. Xatirələr. Nə zor yerdə la. Mari! Mari! Nədir indi bu? Bu nə idi? Bu nə? Mən nə? Cart. Yaxşı, toparlan. Davay, toparlan. Və mən? Mən yaşayıram, hələ də buradayam. Hələ hesab eləyək ki, bəxtin gətirdi. Zor görünürsən. Əl çək. Hə, nə qərar verdim? Bədənində olar, istifadə edeyim bədənini.
Mən heç vaxt... Bu mənim qərarımdır, mən heç vaxt bir şey demədim. Və mən hələ buradayam. İtməmişəm. Bilirsiniz niyə eyni şeyi və fərqli-fərqli tərcüm edirəm? Çünki yazıda oxuduğum başqadır, eşitdiyim başqadır. Burada deyir, ha, nə düşünsən, bacımı ara para bilər. Bu onun planı var və plan üçün hazırlaşır. Ha, dedi bey, tapsaq ki, harada, sakitləş. Sən sıraz öldürəcək o, hər şeyin öz vaxtı var. Amma indi mən dediyim yerə gedəcəyik. Əksinə deyilsənsə. Mən bu bölümü burada bitirirəm. Əgər sizə maraqlıdırsa bu Ghostwire Tokyo oyunu və Marinin taleyi. Akito idi eləm bizim adı. Akito'nun batısı Marinin taleyi sizə maraqlıdırsa videoya like atmağı unutmayın. R yazmağı unutmayın. Ümumiyyətlə aktiv olmağı unutmayın. Və kanalı dostlarınızla paylaşmağı unutmayın. Mən isə sizinlə sağollaşıram. Videoya baxdığınızdan və reaksiyalarınızdan asılı olaraq qərar verəcəm ki, bu oyunu davam edirəm ya yox. Növbəti videolarda görüşənə dək.